Nizami rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə rayon ərazisində maarifləndirici tədbir keçirib. Avtosferas xəbər verir ki, təmiz havaylığı çərçivəsində həyata keçirilən tədbirin əsas məqsədi atmosfer havasının avtonəqliyyat vasitələrinin ixrac qazlarının tərkibində olan zərərli maddələrdən çirkləndirilməsi hallarının qarşısının alınmasıdır. Amur rayon Dövlət Yol Polisi Şöbəsinin yol patrul xidmətinin inspektoru Fəlov. Zəhmət olmasa sənədlərinizi təqdim edirik. Təmiz havaylığı keçirildi. Zəhmət olmasa yaxınlaşardınız sizin başınıza baxış keçirdik. Yaxınlaşardınız zəhmət olmasa. Tədbir zamanı nəqliyyat vasitələri saxlanılıb, sürücülərə avtomobillərin yanacaq sistemini saz vəziyyətdə saxlamaq, ixrac qazlarının tərkibinin normalara uyğunlaşdırılması izah edilib. Bildirilib ki, zərərli qazlar ətraf mühiti çirkləndirir və insan sağlamlığına ziyandır. Həmçinin ətraf mühitə atılan tullantılarda müəyyən edilmiş normadan artıq çirkləndirici maddələr olan avtomobillərin idarə edilməsi və onların istismara buraxılmasına yol verən fiziki və hüquqi şəxslər qanunvericiliklə müəyyən edilmiş qaydada məsuliyyət daşıyırlar. Reyd zamanı avtomobilləri həddindən artıq zəhərli qazlar ixrac edən sürücülər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub. Hızla aşkarlandı mı qaz? Bəli, bəli. Neynə məhkinizi? Uzatdıracağım, aradan qalmayacağım. Təşəkkür edirəm, çox sağ olun, yaxşı olsun. Avtomobildə baxış keçirildi, avtomobilin artıq qazlarının ixtiracıyla bağlı yoxlama keçirildi, avtomobildə artıq qazlar normada olduğu üçün sizə xəbərdarlıq edirik, daima nəqliyyat vasitənizi texniki çazdığına riayət edəsiniz. Buyurun, yaxşı olun. Çox sağ olun, müraciət edirəm. Ümumi filtrlərdi, yəni benzinlə bağlı, ümumiyyətlə işləməklə bağlı nə varsa hamısı təzələyir. Sürücülərə nə tövsiyə edərsiniz? Tövsiyə edirəm ki, yəni maşının texniki nasazlıqlarını aradan qaldırsınlar və yolda diqqətli olsun. Sağ olun. Bildiyiniz kimi, cari ilin may ayının 15-dən iyul ayının 15-nə dək Respublika ərazisində təmiz hava aylığı çərçivəsində tədbirlərin keçirilməsi nəzərdə tutulmuşdur. Qeyd olunan tədbirlərin keçirilməsi əsasən avtonəqliyyat vasitələrinin istismarı zamanı havaya atılan tullantıların, eləcə də onların cəmiyyətə, ictimaiyyətə, vətəndaşların həyat və sağlamlıqlarına vurduğu zərərin qarşısını almaqdan ibarətdir. Fürsətdən istifadə edərək avtonəqliyyat vasitələrini istismar edən şəxslərə bir daha müraciət edib, onların texniki vəziyyətinə, sazlığına diqqət yetirmələrini tövsiyə edirik. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. JETUR, gələcəyə toxunmağı sevənlər üçün.